Selam. Bugünkü 21 Eylül. Tekrar şans kabul imtihanından suallarını izah edeceğim. Birinci sualdan başlayalım. Oturacağı verip hündürlüğü verip bütün uzanın sahasını istəyir. Bu sahə necə hesablayarıq? S bərabərdir. AH böl 2 düsturuyla hesablamaq olar. Bu da olacaq 2 tam onda 8 vurulsun 2 tam onda 2 bölünsün 2. 2'ye ixtisar yaparsaq 2 tam onda 8 vur 1 tam onda 1 olar. Bu da eləyəcək 3 tam 100'dan 8. İkinci sualda başlayaq. İkinci sualda bucaq əmsalı mənfi 4'de 3, yəni K'nı X'in əmsalını tapmalıyıq. Bu da elə burada göründüyü kimi C variantı olacaq. Burada mən Y'i tapsam, X'i keçirdirəm sağ tərəfə mənfi 3 X və hər tərəfdə Y'in əmsalı 4'e bölsəm, mənfi 4'de 3. Üçüncü sual. Oxşarlıq sualı, elə demək olar ki, topludan eyni sualın özü, yəni olduğu kimi düşüb. Bərabər yanında bir üç bucaqdır. Onun zaman oturacaqlara alfa-alfa deyərik. Təpədən endirilən hündürlük və bərabər yanlı üç bucaq təpədən endirilən hündürlük həm də tən bölən olmuş olur, beta-beta. Və deyir, hündürlüğün tən ortasından bir dənə paralel. Paralelliyi varsa, yəni burada alfa, o zaman bura iki beta olar. Və hündürlüğün də ortası dediyinə görə haş deyərik. İndi oxşarlığa girsək görə və burada bir dənə belə deyək də kiçik qoyuruq qələmin rəngin dəyişək. Burada məsələn götürək sarı. İndi burada bu üç bucaqla böyük düz bucaqlı üç bucağın oxşarlığına girsək nə olar? Haşın, yəni belə deyək də bütövlükdə götürsəm 2 haşın kiçik üç bucaqda haşa nisbəti, yəni bu alfaların qabağındakı tərəflərin nisbəti bərabər olar. Digər betaların qarşısındakı tərəflərin nisbətinə baxaq. Hansından başladıq? Böyük üç bucaqdan. Onda böyük üç bucağı mən bu tərəfə deyərəm. İndi belə deyək də şəklə görə DK. Aşağıda isə DF. Buradan belə nəticə çıxır ki, haşa 2 ixtisar gedir, 2 qalır. O zaman DK DF-dən 2 dəfə böyükdür. DK DF'den 2 defa büyüdü. O zaman bura mən bir tane Y desem. Burada Y olacak. Çünkü ümumi 2Y eləməlidir. Ve tepeden indirilen hündürlüğü beraber de hem de median olduğuna göre onda burada 2Y'dir. Buraya kadar ümidvaram ki aydındır ki bu tarafta biraz izah edeyim. Kalan hissəsin. Ve bize de deyir ki D haranı verib. YF'i de 12 verib. Yəni bu düz xətti. Paralel düz xətti 12 verib. Buradan indi digər ikinci bir oxşarlığa girsək. Hansı üç bucaqların oxşarlığına? Bir M, N, K. Digəri də olsun M, Y, F üç bucağına. Yəni baxın alfa. Hər ikisində alfa var. Və betta da yuxarıda da 2 betta. Aşağıda da 2 betta. Yəni kiçik üç bucaqda da 2 betta var. Uyğun tərəflərin nisbətinə baxsaq. Məsələn, kiçik üç bucaqdan başlasaq, yəni M, Y, F-dən başlasaq. Alfanın qabağında burada 12 var. Böyük üç bucaqda alfanın qabağı. Mən indi bura bir dənə A deyirəm. Bərabər yanlı olduğuna görə A var. Bərabərdir. Bettaların qabağına baxırım. Kiçik üç bucaqdan başladığıma görə kiçikdən davam edeyim. 2 bettan qabağında 2Y, Y, 3Y var. Böyükdə isə 2 bettan qarşısında 4Y var. Tənasuba görə də bu y'ler gedər və 3a 48-ə bərabərdirsə a da 16-dır. Biraz çətin sual idi, ağır sual idi, çox vaxt aparan sual idi. Yəni bu da təbii ki ən azı 1-2 dənə bu formada suallar olmalıdır. Keçək növbəti hissəyə. 4-cü sualı tənlilər sisteminə aid bir sual. Bunda yuxarının hər tərəfə kvadratını yüksəltsək aşağıdakı ifadəni ala bilərik. Və yaxud aşağını yuxarıda ifadə edə bilərik. X çıxı Y-in kvadratı plus 2XY yazarıq. X çıxı Y qaldıq bir nəm. 6-nın kvadratı 36 çıxı üstə gəlir 2XY 20. O zaman XY, 2XY mənfi 16. XY da alacaq mənfi 8. C variantı. 5-ci sualda yine topludan demək olar ki eyni formada düşüb kublar fərqinin cəminin açılışına uyğun çox ədədlər bölməsində
Buna baxaq, ne eləyərik? Yuxarını müxtəsər vurma düsturu kimi 44 plus 38 vurulsun. Digər hissəni də necə yazarıq? 44'ün kvadratı müxtəsər vurma düsturu. Yəni çıxılsın 44 vurulsun 38 plus 38'in kvadratı. Aşağıda da 41. Bu 44 ilə 38'i toplayanda 82 eləyəcək. Bu 41 ilə gedər 2 qalar. Bunu indi təkrar aşağıda yazsaq, yəni bu ifadənin yerinə, yuxarıda bu ifadənin yerinə, bu ifadədən da 2-nin ortaq məxrəcə çıxartsam, 44-ün kvadratı çıx, 44 vur 38, üstə gəlinsin, 38-in kvadratı. Bir də bu tərəfdən də 2-ni çıxardıram deyək, burada da qalacaq, mənfi 44 vur 38. Biraz ekranda yazmaq çətindir. Burada indi 2-ni sadələşdirsəm isə də 2-nin 3 yolda qalır. İçəridə də qalır 44-ün kvadratı. Mənfi 44 vur 38, mənfi 44 vur. Olacaq 2 dənə 44 vur 38. Üstəgəl 38-in kvadratı. Bu bizə nəyə verir? Fərqin kvadratıdır. Yəni 44 çıx 38-in kvadratıdır. Olacaq nə? 6-nın kvadratı. 2 vurulsun 6-nın kvadratı. Bu deyər 36, 70, 2. Ümidvaram ki, indi hərflər, rəqəmlər bir-birinə qarışsa da izah prosesini başa düşürsünüz. 6-cı suala baxaq. 6-cı sualda FG8-in qiymətini hesablamaq istəyir. Bunu bir neçə yollarla aparmaq olar. Və ən sadəsi isə bizə istədiyinə, yəni sondan əvvələ getmək yolundan gedə bilərik. Birinci G8-i hesablayaq. G8 üçün mən gərək bu ifadə var burada. Onu 8-ə bərabərləşdirəm. 3x plus 2 8-dirsə, x-ı artıq buradan birbaşa 2 yaza bilərik. Yer azdır deyə bir də oradan həll eləmirəm. X 2-dir. Deməli, x 2-dirsə hər yerdə 2-dir. Yəni, G funksiyası üçün. Gətirib yerinə qoysaq, 2 vur 2, 4 plus 5, 9 alırıq. G 8-i artıq hesabladığım üçün nədir? 9-dur. Gətirib demək, F-dən eləməliyəm. X-in yerinə G 8 yazıram. F-də X-in yerinə G 8 yazıramsa, hər yerdə Yəni, f funksiyasında x-in yerində hər yerdə g8 yazıram. O zaman olur f g8 bərabərdir 3g8 çıx 11. 3 vurulsun, g8 daha 9 tapmışam. 3 vur 9, 27 çıxılsın, 11. Bu deyilər 16. 7-ci sual. Çox rahat bir sual. Səhiyyə 15 km gedəndən sonra yolun 25% gedilməmiş qaldı. 25% gedilməmiş qalıbsa, deməli bu yolun 75%-in gedib. O zaman 15, 75% nədir? 15. Bizə hamısını istəyir. 100%-ə də bir dənə S deyərik. Tənazübə görə 75 S bərabərdir. 15 vur 100, yəni 1500. S də bərabərdir. 1500 bölünsün 75. Bu da eləyəcək 20. A variantı. 8-ci sual konusa aid bir sualdır. Yan səthə verib bu konusu olsun. Yan səthin sayısı oturacağın sayısından 2 dəfə deyir böyükdür. Bu buraları bir təmizləyək. Nə deyir? Yan səthin sayısı oturacağın sayısından 2 dəfə böyükdür. O zaman yan səthin üstü nədir? PRL. Oturacağın da sayısı nə olacaq? 2 PR kvadratı. Ona görə də gətirib bərabər eləyəcəyi nəyə? 2 pi r kvadratına. Pi-lər buradan gedər, r-lərin biri gedər, qalır l bərabərdir 2 r-ə. O zaman mən buranı silim. Burada yazım, l bərabərdir nəyə? 2 r-ə. İndi yeni bir konus çəksək. Bu 2 r-dir. Hündürlüyü çəkirik. Çünki bizə hündürlüyü istəyircə olmalıdır. R-r kimi ayırırıq. Bu konusu olsun. Və baxıram, düz bucaqlı üç bucaqda hansı bucaq qarşısında şu KTT petonuzun yarısıydı? 30-un. Deməli, yuxarı 30-dur. O zaman burada 60-dır. O zaman mən buradan hündürlüyü tapa bilərəm ki, 60 dərəcə bucaq qarşısında KTT digər KTT-nin kök 3 misirdik. Yəni, R kök 3. Aldım, hündürlüyü tapdım. H bərabərdir. İndi bizə nə deyir? Hündürlüyün oturacağın radiusunda. H-ı da R-ə böl. Hər tərəfə R-ə bölsəm, R-lər də ixtisar gedər, qalar kök 3 D variantı. Sonra gəlirik 9-cu suala. Yeni tipli bir sualdır.
Yani buna oxşar suallar var toplama şərtinə görə biraz dəyişiklik olunub. Burada neyin yeri? Birinci loqaritmaların hasilleri var. Birinci hasilə baxacaq. Və hasilə də baxıb görürüm ki, birinin argumenti ilə digərinin əsasları eynidir. O zaman m-lər gedər, n-lər gedər. Qalar loqaritmadan s. Mən bunu yazaram. Loqaritma a-dan b çıxılsın. Loqaritma a-dan s. Bu nə deməkdir? Nə vaxt çıxanda nə edirik? Bölürük. Loqaritma a-dan b bölünsün s. Bərabərdir 3-ə. Bu deməkdir ki, b bölünsün s bərabərdir a kubuna. Və şərtdə də bizə deyir ki, a, s, m müxtəlif sadə ədədlərdir. Burada indi m ilə n-in belə dedi, qiymətinin fərqi yoxdur. İstənilən sadə ədəd ola bilər. Təbii ki, a, b, s-ni seçəndən sonra. Çünki burada m-lərlə n-lər ixtisar etdiyinə görə burada yəni elə də bir önəmi yoxdur. Nə yazılsa onsuz da ixtisar edəcək. Bizə indi qalır a, b, s-nin seçilməsi. İndi baxıram. Təbii ki, b-nin ən kiçik qiyməti olması üçün gerə C-dən kiçik qiymət ola və bu da onsuza sabit bir ədəddir. Ona görə sabit bir ədədin də gerək ən kiçik qiymətini seçək. Ən kiçik sadə ədədimiz nədir? Kubun da ən kiçik qiyməti olması üçün A ən kiçik olmalıdır. Ən kiçik sadə ədəd kimi A-ya 2 verərik. Bir nə sadə ədədinə mürəkkəb biri deyə bilmərik. 2 qoysaq 8 olar. C artı axı şərtə də deyir müxtəlifdir. Ona C-yə mən 2 verə bilmərəm. 2 versəm 16 olar. Ki, cavabda da 16 yoxdur onsuz variantlarda. Yəni, S-yə 2 verə bilmərəm. S-yə ən kiçik 3 verə bilərəm. 3-ü də 8-ə, B, 24. Ən kiçik 24, Y variantı. Sonra gəlir 10-cu sual. DBK-nı, DBK, buranı 60 verib. Biraz şəkli gələk, özümü çəkin, böyük. Buranı 60 verib. Bura 60-dırsa, o zaman bura 120-dir. Bura 120-dirsə yarım çevri olduğuna görə bura 60-dır. Bura 60-dırsa bunların fərqinin yarısı da 30 da bura düşəcək. İndi baxırıq. Bizə verir ki AB parçası 6, bura 6 kök 3-dür. Bizə nə istəyir? AC-ni. AC də buradır. X. İndi baxaq. Biz nə edərik? Buradan bir dənə hündürlük çəkərik. Daha doğrusu radiusa toxunanda perpendikulyar çəkərik ki 90-lıq alınsın. Bura 30-dursa o zaman burada ya bu qövsü uyğun olaraq və yaxud düz bucaqlı üst bucağa görə 60 dərəcədir. 60 dərəcə bucaq qarşısındakı kateti 2, 6 kök 3 verib. 60 dərəcə bucaq qarşısındakı katet digər katetin kök 3 müsəldə. Onda radius olur 6, bu katet 6. Bura 6-dır, sonda bura da 6-dır. 30 dərəcə bucaq qarşısındakı katet hipotenuzun yarısıdır. Yarısı 6-dırsa deməli hipotenuz ümumilikdə 12-dir. 12-nin 6-sı radiusa düşürsə x-a da qalır 6, y variantı. Sonra keçirik 11-ci suala. Baxıram kosinus 2x bərabərdir kosinus kvadratın sinus kvadratın cəmi. Bu cəm həmişə 1 alır. O zaman 2x bərabərdir kosinus 1 nə vaxt alır? 2 pika'da. 2-ləri də aparsam x də bərabər olur pika. 13-cü sual rahat bir sualdır. Bu artıq konkret belə deyə düstur kimi yaza bilərik. Düsturumuza görə na plus mb çıxılsın kəsişmə bərabər dəmişə birləşməyə. Gətirib yerinə yazsam, 34-dən nə çıxsaq 20 eləyər, bu da eləyir. Daha doğrusu 34-dən 20 nə çıxsaq 24 eləyər, bu da x də eləyəcək 10, D variantı. 13-cü sual, maraqlı sualdır, oxşar sual yenə topu da var. Yuxarına vuruqlarını ayırsaq, x çıx 2, x çıx 3, bölünsün x çıx 1. Yəni, təbii ki, x fərqlidir burada B-dən. Yəni, məxrət 0 ola bilməz. Deyir, B-yə neçə hansı qiymətlər versə, yalnız bir kök olar, yəni, tənliyin bir kökü. Hal-hazırda, yəni, x əgər belə deyəkdəm, məxrət 2 ilə 3-dən fərqli olsa, bunun 2 kökü olacaq. 2 də qoysaq, 3 də qoysaq, bəli, 0-a bərabər olacaq. Əgər məxrət də belə deyəkdəm, B 2 ilə 3-dən fərqli olsa, amma bir kökü olması üçün, yəni, bu deməkdir ki, biri ixtisar geçsin. Yəni, o zaman mən ixtisar geçsin və məxrət 0-dan fərqli olsun. O zaman mən B-yə 2 versəm, bunlar gedər, bir dənə bu qalar. X və yaxud 3 versəm, bunlar gedər bu dəfə, X çıx 2 qalar. Ona görə də B-nin 2 və 3 qiymətində C variantı. 14-cü sual ədədə silsilə aid maraqlı sual idi. Deyir, S13 bərabər də 10S9-a. S13-ü nə yazarıq? 2A1 plus 12D böl 2 vur 13 yazaram. Bərabər olsun bu 10 öz yerində. A9-u da A1 üstə gəlinsin. 2A1 üstə gəlinsin.
8 deyə böl 2. Sadələşdirmə yaparsam, ikiləri ixtisar yaparsam, 13 vurulsun A1 plus 6 deyə. Bərabərdə 10 vurulsun A1 plus 4 deyə. Bu A1 plus 4 deyə özü nə deməkdir? A5 deməkdir, yəni 6 tam 10'da 5. Bu da A7 deməkdir, bizdən istəyən. Ona görə olur 13 A7 bərabərdir 10 vurulsun 6 tam 10'da 5, yəni 65. Bir dəqiqə baxaq, haradasa. Hə, bir də burada vurur, burada vurulsun 9 da var, ha, sayı da var. Yəni ona görə bunu 90 eləyəcək. 90 vurulsun 6 tam 10'da 5. 13 ilə 6 tam 10'da 5 ixtisar apararam. Burada 2 qalar, 90'ı 2'ye bölsəm 45 olaraq taparam. 15-ci sual. Kompleks ədədlərin nisbətini verib. Kompleks ədədlərin nisbətində çox sadə qaydası var. Rəmsalların nisbəti, yəni modulların nisbəti 2 böl 5, 0, 10 da 4. Ona görə ya A deyəcək. Böləndə də bucaqlar çıxırdı, vuranda toplanırdı. Pi böl 3, 60'dan pi böl 6, 30'u çıxsaq 30 dərəcə olan o da olur A variantı. Sonra keçək 16-cı suala. Bu da ki, çox preksiyonlar seçsin məsafəni deyir. Yəni, kısaca H kvadratı emin. H kvadratı 8 vur 18. 144 H'dan 12. 17. Birinci kubun həciminin ikincinin həciminə onda 8%-ini təşkil edir. Kubun həcmi düzünün ümumiyyətlə nə idi? A kubu. Digərinə də B kubu deyirəm və deyir ki, birinci digərinin onda 8%-idir. Yəni onda 8 vur bölünsün 100. Qısacası A kubu bərabərdir 1000-də 8 B kubuna. Bunu da sadələşdirsəm A kubu bərabərdir onda 2 B kubuna. Buradan da alınır ki, A bərabərdir nəyə? Onda 2 B-yə. Bunu aldıq. Əsas məsələ buradır. Bundan sonradır. İndi buranı təmizləyək. Çünki buranı artıq zəhir edək. Bizə deyir ki, tam səthinin, birincinin səthinin sayısı. Səthinin sayısı nədir? Tam səthinin də sayısı ola bilər əslində, fərqi yoxdur. Onu səxtisə gedəcək. 4A kvadratı bölünsün 4B kvadratı. 4-dər gedər. A kvadratı, B kvadratı. A'nın da yerine ne yazaram? 10'da 2B. %4 B kvadratı böl B kvadratı. B kvadratı da gedər %4. %4 de ne deməkdir? 4 faiz deməkdir. 18. Buna baxaq. Bunu variant yoxlamaqdan da birbaşa tapmaq olar ki, yəni ən rahat yolu budur. 0 niyə 0 verə bilmirəm? 0 versəm 5 çıx. 1 çıx 1 0 kök altı 0-ın mənası var. Mənfi qiymətlər versə indi görəcəksiniz. Mənfi 1 versəm 5-də 1 çıx 4-də 1 mənfi bir ədəd deyilir. 0-dan müsbət sonsuza qədər. Amma həllinə baxsaq, kökün altı 0-dan böyük bərabər olmalıdır. Hər tərəfi LC eləsək, LC 5 üstü x çıx, LC 4 üstü x böyük bərabərsə, x-lar düşər qabağa, x-i də mötərizi xaricən çıxarsın, LC 5 çıxılsın, LC 4 böyük bərabərdir 0-dan, yuxarını silim. LC 5 çıxılsın, LC 4 də əsaslar bərabər olduğuna görə x vurulsun, LC bir-birinə bölünsək, çıxanda bölürük. 5 böl 4, yəni 1 tam %25. Böyük bərabərdir 0. 1 tam %25, 10 əsasdan 1 tam %25 də müsbət ədəd olduğuna görə, yəni hər ikisi əsaslı arqument də 0-dan böyük, 1-dən böyükdür. Müsbət olduğuna görə, x-i nəyə vursa müsbət eləyər, 0 və 0-a da bərabər ola bilər. Yenə 0 müsbət, sonsuzluq. 19-cu sual demək olar ki, çox uşağın belə deyə çaşdığı hissədir. Və az rast gəlinən sual tiplərindəndir. Amma ən sadə mövzusu natural ədədlərə aiddir. 57-nin kvadratı plus 38-in kvadratı. 57-nin mən 19 vurulsun 3-ün kvadratı. Bunu da 38-də 18, 19 vur 2-nin kvadratı kimi düşünsəm. 19-un kvadratını çölə alsam, içəridə 9 plus 4, 13. Qısacası 13 vurulsun 19-un kvadratı. Bizdə nə istəyir? Sadə vuruqlarının sayını. Neçə dənə sadə vuruğu var? Müxtəlif demirəm. Müxtəlif desə 1-2 dənə olar. 1, 2, 2, 1, burada da 2, 3 dənə D variantı. 20-ci sual, bu da yenə asan sualdır. Müstəvədən altına, bu müstəvə olsaydı, bu cədən malin zonunu çəkin. Demək, bu müstəvə olsun, burada bir dənə nöqtə var. Deyir, buradan bura məsafə edəndə 90-lıq indiririk. Məsafə altıdır. Deyir ki, müstəvi
6 santimetre məsələn nöqtədən bu müstəviyə 30 dərəcə bucaq altında kəsişən mail çəkilir. Burada olur 30 müstəvi ilə deyir. 30 dərəcə bucaq arasında katet 6-dırsa onda burada olacaq 12. Bir mailin uzunluğu. Sonra 21. Bucaq əmsalı, yəni K'nı 62 verib. Biz də bilirik ki, artıq tangens alfa bərabərdir K'ya, o da bərabərdir F törəmə X'a. Deməli, yuxarının törəməsini alıb 62'ye bərabər eləməli. Yuxarının törəməsini tapsaq, nə olar? 14 x 48 62, 14 x 70, x da 5. 22. sual. 22. suala baxaq. Limiti hesablayanın sonsuzluğa yaxın. Bunun belə dedi, ən sadə qaydalarından biri sürətin məxrəci qoşmasına vurub bölməkdir. Qoşmasına vursa təbii ki, müsbətinə vuracağıq. Birinci n kvadrat çıx, ikinci n kvadratı alınacaq. Birbaşa 9n kvadratı çıx. 9n kvadratı çıx 8n plus 2. Bunu alırıq. Aşağıda da nə olacaq elə? Qoşmanın özü 3n plus kök altında 9n kvadratı çıx 8n plus 2. İndi baxın, bunu bir müəyyətəcən vurub atsam, mənfi nəzərə almaqla 9n kublar gedəcək, qalacaq 8n çıx 2. Aşağıda da yəni bu ifadənin özü, məxrəcin özü 3n plus kök altında 9n kvadratı çıx 8n plus 2. İndi hər tərəfi belə deyək də n-ə bölsək, yəni çünki n sonsuzluğa yaxınlaşır. N-ə bölsək 8, bu getdi 0-a 2 bölən sonsuzluğa gedir və yaxud da törəmə ilə də ola bilər, fərqi yoxdur Lopitalın. Aşağıda da n gedəcək. Aşağıda da n-in kökə salsam n kvadratı gedəcək. Bunlar 0-a gedəcək. 8n bölən kvadratı və 2 bölən kvadratı. Yəni 2-ni sonsuz bir ədədə bölsəm, təbii ki 0-a yaxın bir ədəd edilir. Və yaxud 8n-i n kvadratına bölsəm, yenə 0-a yaxın bir ədəd edilir. Qalır nə? Yuxarıda 8 qalır, aşağıda da 3 plus 3. Yəni 8 bölü 6, 3 də 4. Bu da eləcək B variantı. Sonra 23-cü sual. 23-cü sualda nə deyir? Bərabərsizlik. Çox sadə bir bərabərsizlikdir. Rasional bərabərsizlik. Nə edirik? Bu bərabərsizliğin sadə bir qaydası var ki, intervallar üzrindən məhsuliyyətə məxrəci sıfır çevirən qiymətləri yazırıq. Bura məxrəcə 7, yuxarıya 5 və heç bir də daxil olmadığına görə boş dairə. İndi aralıqdan 7-dən böyük 8 versək müsbət-müsbət, yəni sürət onu sayım ki, müsbətdir. 6 versək müsbəti mənfiyə mənfi eləyir cavab. 5-dən də kiçik məsəl 0 versək müsbət mənfi yenə mənfi cavab eləyir. Biz 2-dən 7-yə qədər 2 də daxildir. 2 verə bilərikmi? Bəli, verə bilərik. 2 götürə bilərəm, 3 götürə bilərəm və mənfi aralıq deyir. Ona görə mənfiləri götürəcəm. 4 verə bilərik, 5-i verə bilmərik, 0 alınır, bizə bərabər 0 ola bilməz. 6-nı verə bilərik, 7 də yenə daxil deyil. Və 7-dən sonraki ədədlərdə cavab müsbət edilir, bizə mənfi lazımdır. Bunların da cəmi 15. 24. Baxıq görə bunu ara-ara hesablamaq olar. Mən rahatım, elə bu inteqrala birləşdirsək, alınacaq nə? X plus x, 2x plus sinus kvadratının kosinus kvadratı alınacaq. Onda birbaşa ilə mən 1 yazıram, yer dardır deyə. 5-dən a-ya bərabərdir nəyə? A kvadratına dx. Bunu inteqral alsam, x kvadratı plus x inteqral hardan hara? 5-dən a-ya. Bu da eləcəyinə a qoysaq, a kvadratı plus a çıx 5 qoysaq 25 plus 5. Elə birbaşa 30 yazıram. Bərabərdir A kvadratına. A kvadratlar gedər. A çıx 30 sıfırdırsa qalanları yazıram. A çıx 30 sıfırdırsa A da elə nə olacaq? 30. Bu da belə. Sonra gəlir nə? 25-ci sual. Artıq sona yaxınlaşırıq. Üç bucaqlı piramidadır. Və oturacaqların tərəfi 5, 5, 6-dır. Bizə həcmində həşkilat verir, biz piramidanın hündürlüyünü istəyir. Həcmin üstü nədir? 3-də 1 S oturacaq H. Mən gerək S oturacağı hesablayayım. S oturacaq nədir? Bütün tərəfləri birlikdə sahəni tapmaq üçün ən ideal düstur, Heron düsturudur.
Sahə də bərabər olacaq. Birbaşa yazıram. Perimetrin yarısı, yəni 16'nın yarısı 8. Vurulsun yarım perimetr çıx bir-bir tərəflər. 8-dən 5 çıxsam 3, yenə 5 çıxsam 3, 6 çıxsam 2. Burada 16'dan 4 çıxar ki, 3, 9'dan 3 çıxsam. Qısaca sahənin nə tapdıq? 12. Gətirib yerinə yazsam. Birbaşa. 3-də 1 vur 12 vurulsun H bərabərdir həşdada. 3-dən 12 gedir, 4 qalır. 4-dən də həşdad gedir, cavab olacaq 20. Bu da belə 26. Paleogram, deyim mi? Paleogram çəkirik. A, B, C, D olsun. A, B, C, D. Və deyir ki, A ilə D-nin tən bölənləri. Təbii ki, alfa, alfa, beta, beta. Biz artıq bilirik ki, burada iki qonşu bucaqların cəmi 80-dir. 2 alfa ilə 2 beta-nın cəmi 80-dir. Sonra alfa ilə beta-nın cəmi 90-dır. Bu ikisinin cəmi 90-dırsa, demək bu düz bucaqlı üç bucaqdır. Burada 90-dır. Bu paralel düz xətt arasında qalan bucaqlara görə bura alfadır, beta, burada beta-dır. Alfa, alfa, beta, beta. Bərabər yanlı üç bucaq alınır. Bura x-dirsə, bura da x-dir. Bura y, bura x-dirsə, eyni zamanda burada x olacaq. Və bizə deyir ki, AM-də, yəni bu düz bucaqlı üç bucağın medianı 6,5-dir. Bu 6,5 median da biz nə bilirik ki, nə eləyir? Qarşı tərəfi yara bölür və onun özünə bərabər olur. Yəni yarının özünə. Onda burada 6,5, burada 6,5. Toplam oldu 13. Onda burada 13-dür. Baxıb görür 2x 13-dür. Son x-lərin hər birinə də 6,5-dir. Bizə də nə istəyir? Perimetr istəyir. 13 13. Bu 2x-ə də 13 desəm 39. Sonra gəlir 27-ci sual. Ən böyük ən kiçik qiymət söhbəti. Sinusun ən böyük ən kiçik qiyməti eyni zamanda kosinusda da -1,1-dir. Kvadratlarında isə 0,1-dir. Eyni şəkildə modulda da. Amma tək qüvvətlərində -1, müsbət 1. İndi sinusa ən böyük qiymət 1 versə 2 plus 3, 5. Birinci üçün baxıram. Ən kiçik də -1 versə -2 üçün 3, 1. Baxıb görəm, ancaq variantda cəmlən fərqdir. Toplasam 6 olan C. Fərqi 5-dən də 1 çıxsam 4. Fərqi 4 olan yoxdur. Keçirəm kosinusa. Kvadratda ən böyüsü 1-dir. 4 çıx 1, 3. Ən kiçiyi də 0-dır. 4 çıx 1. 0 çıx 1, -1. İndi bunları toplasam 2, B variantı aid ancaq. Fərqi 4 yenə yoxdur. Gedirik sinus kubuna. Sinus kubunda nədir? Ən böyüsü 1-dir. 7 üstünə 2, 9. Ən kiçiyi də -1-dir. -7 üstə gəlir 2, -5. Toplasam 4 olan A variantı. Çıxsam 9 çıx -5 14 D variantı. Deməli 1C 2B 3A D. Sonra keçirik nəyə? Situasiyaya. Situasiyada çox maraqlıdır və eyni şəkildə birinci qrupların ilk imtahanında olduğu kimi, yəni 6-cı günün imtahanı 4 unitdə deyəsən, hə. O imtahanda kimi çox da çətin deyil, yəni onun kimi asandır. Onu demək istəyirəm. İndi baxırıq. Hovuzun döşəməsi, demək bizə nə verib? Bir dənə paralelepiped formasında üstə açıqdı. Divarları və döşəməsi kaf ilə üzləmiş, düz bucaqlı paralelepiped verib. Hovuzun hündürlüyü 3, döşəməsini də tərəfdə verib, artıq şəkildə də var. Bizə nə istəyir? Hovuzun döşəməsinin və divarların üzlənməsi üçün cəmi neçə manatla kaf ilə istifadə olunub. Bizə də kaf illərin verib. Divarları üçün 12 manat. Əstəğfurullah, döşəmək üçün 12 manat, divarlar üçün 10 manat. Deməli biz nə etməliyik? Divarlarının ümumi sahəsini tapmalıyam, bir də döşəmənin ümumi sahəsini. Ki, belə elə deyə biraz yaxınlaşdıq burada. Bunun sahəsi nə olaraq? Yəni üstün. 3, 5, 15. Hündürlüdür 3-dür, hər yerdə 3-dür. Onda bunun da sahəsi 24. Qarşı tərəfdə 24-dür, burada 15-dir. Toplam yan üzlər nə qədər olur? 30, 24. 78. Və divarların sahəsini tapdım 78. Deyir, divar üçün nə qədərdir? 10 manatdır. 780 manat getdi divar üçün. Oturacağın da sayı, oturacaq üçün də 12 verib. Oturacağın sayısı nədir? 8 vur 5, 40. Və deyə bilərsiniz ki, bəs yuxarını niyə götürmürük? Çünki yuxarı üstü açıqdırsa, üstü kafirləməyəcək, kafirləmək olar. 8 vursun 5, bax, bir də hər kvadrat metrədə 12 manatdır. 12-ə vursaq, 40, 12, 480. Toplasaq ümumi 1160. Bunların cəmi. Oldu 1260. İkinci sual üçün keçək, ikinci hissə üçün. İkinci hissədə nə deyir? İkinci hissədə deyir ki, yalnız birinci kranı açılarsa, bir saatdə bu hovuz neçə metr kubdurlar? Şərtə yuxarıda verib. Deyir ki, bu hovuzu doldurmaq üçün iki kran quraşdırılıb. Hər iki kran eyni zamanda açıldıqda boş hovuz 8 saatdə dolur. Birinci kran
Boş hovuzu ikinci krandan 4 dəfə tez doldurur. 1x saata doldurursam, digəri belə deyə də 4x-a dolduracaq. Biraz təmiz eləyək. Aha. Və bizdə də nə idi? Birlikdə açılandı. Birlikdə açılandı nə edirik? Tərsinə topluyurduq. Və verib nə? 8 saat. Bunu da 8 ilə 1 yazırıq. Ortaq məxrəcdə 4x da 5 bərabərdir 8 ilə 1-ə. 4x 40'da 6'ı 10. Deməli biri 10 saata doldurur, biri 40 saata. Təbii ki tez dolduran hansı oldu? Birinci oldum. Bizə nə deyir? Birinci kran boş hovuzu ikincidən 4 dəfə həqiqətən 40, 14 dəfə tez doldurur. Bizə de ki yalnız birinci kran açılarsa hovuzun hansı hissəsi dolar. İndi baxaq. 10 saata bu birinci neynədir? 10 saata tam doldurdu. Düzdür mü? Bizə deyir ki 1 saat açıq qalır. Əgər ona tam dolursa, ona belə deyək də, və tam dolursa V həcm olur da, V olursa 1 saatda onda nə olar? V böl 10 olar. Qısacası həcmi tapmalıyam, ona bölməliyəm. Həcm də nədir? Paralel çərçivədirsə en vur uzunluq, hündürlük 3 vur 5 vur 8 böl 10. 12. Cavab oldu 12. Bu qədər, yəni rahat deyə bilərik. Son 10-cu 30-cu sualda da deyir ki ehtimaldır. Ehtimal adından olsa bu formada gəlir. Situasiyada da artıq vərdiş eləmişik. Baxaq, deyir ki 14 forel və 16 sazan balığı buraxılıb. Və deyir təsadüfən 3 dənəsini seçilir. Təsadüfən 3 dənəsini seçilir. Kombinizon və toplam neçədir? 30'dur. 30'dan 3. Surətdə nə olacaq? Surətdə də olacaq. Hə deyir ki bu balıqlardan yalnız biri forel balığı olsun. 3 tanesini seçirsə, biri fareldirsə yalnız biri. Digər ikisi hökmən nə olmalıdır? Sazan olmalıdır. Onu kombinizon 14'dən 1, kombinizon 16'dan 2. Bunu hesablamaq lazımdır. 14'dən 1 onsuz da 14 deməkdir. 16'dan da 2, 16, 15 vur 16 bölü 2 deməkdir. 30'dan 3'ü bir kənarda hesablayaq. 30 faktoriyal böl, 27 faktoriyal vur 3 faktoriyal. 27 ilə 30 faktoriyal gedər, qalar 28, 29, 30 böl 6. 6 ilə 30 apararam, bunun yerini birbaşa 5 yazaram. İndi baxıq, gətirib indi öz yerində nəzərə alaq. Olacaq nə? 14 vurulsun, 15 vur, 16, onu da 2-ni də keçirirəm məxrəcə. Vur, 28, 29, 5. Bu 28 ilə 14 aparıram 2 qalır. 2 vur 2 ilə də 16 aparıram 4 qalır. 5 ilə də 15 aparıram 3 qalır. Cavab olacaq nə? 29'da 12. 29'da 12. Bu da oldu 30-cu sualın həlli. İnşallah ki, hardasa bir mexaniki, texniki səhvlər eləmədik. Yəni, əgər hardasa diqqətsizlik eləmişiksə, şərhlərdə bildirə bilərsiniz. Bu da, yəni, əlavə şans imtihanı 5 iyula baxandı və ikinci qrupların imtihanlarına baxandı bir az, yəni, fərqi görmək mümkündür. Hələlik, sağ olun, uğurlar.